Aprel döyüşlərində ermənilərin kimyəvi silahdan istifadə etməsi faktı ilə bağlı başlamış cinayət işinin istintaqı davam etdirilir. Bu barədə Respublikanın hərbi prokuroru Xanlar Vəliyev bugün keçirilən geniş kollegiya iclasında bildirib. O qeyd edib ki, istintaq əməliyyat qrupu qısa müddət ərzində çoxsaylı istintaq hərəkətləri yerinə yetirib və döyüş əməliyyatlarında həlak olmuş hərbi qulluqçuların meyitləri müayinə olunub. İstintaq qrupunun üzvləri xidməti vəzifələrini gərgin şəraitdə yüksək peşəkarlıqla yerinə yetirərək müxtəlif dərəcəli bədən xəsarətləri almış hərbi qulluqçuların məhkəmə tibbi müayinədən keçirilməsi, onların zərər çəkmiş şəxs qismində tanınmaqla dindirilmələri, müvafiq olaraq məhkəmə tibbi, kompleks məhkəmə, ballistik və digər ekspertizalar təyin edərək icraya yönəldilməsi vaxtında tam təmin olunub. Respublika Hərbi Prokurorluğunda aparılan araşdırma ilə müəyyən edilib ki, Ermənistan Silahlı Qüvvələrinin Azərbaycanın yaşayış məntəqələrinə, mülki əhalisinə qarşı törətdiyi təxribatlar zamanı Tərtər rayonunun Cəbbəyanı Əskipəra kəndi ərazisində aşkar olmuş partlamamış mərmi hərbi sursat növünə aid olan daxilində 3,6 kg P4 kimyəvi tərkibi olan D4 tipli 122 mm'lik top mərmisidir. Bu, ağ fosforlu tüstülü mərmi kimi tanınır. Bu tip kimyəvi tərkibli mərmilərdən istifadə etməklə Ermənistan Silahlı Qüvvələri 1949-cu il müharibə qanunlarının qorunması haqqında Cenevra Konvensiyasını və həmin konvensiyaya 1977-ci ildə qəbul edilmiş əlavə protokolları, adi silahların konkret növləri haqqında konvensiyanın 3-cü, eləcə də kimyəvi silahların istehsalı və tətbiqinin qadağan olunmasına dair BMT-nin 1992-ci ildə qəbul etdiyi konvensiyanın müddəalarını kobud şəkildə pozub. Xanlar Vəliyev bildirib ki, Ermənistan Silahlı Qüvvələrinin qadağan olunmuş mərmilərdən istifadə etməsi faktına görə Hərbi Prokurorluqda Cinayət Məcəlləsinin 2 və daha çox şəxsi öldürməyə cəhd etmə, milli, irqi, dini, ədavət və düşmənçilik niyyəti ilə adam öldürməyə cəhd etmə və Azərbaycanın tərəfdar çıxdığı dövlətlərarası müqavilələrlə qadağan edilmiş silahları, müharibə vasitələrini və üsullarını silahlı münaqişələrdə tətbiq etmə maddələri ilə başlamış cinayət işinin istintaqı davam etdirilir. İş üzrə hadisə yerində mütəxəssislərin iştirakı ilə əlavə müayinə aparılıb və çoxlu ekspertiza təyin olunub.